Bu il sertifikatlaşdırmada iştirak üçün 33.315 müəllimin məlumatı sistemə daxil edilib. Elm və Təhsil Naziri Emin Əmrullayevin sözlərinə görə, mayın 18-də həmin müəllimlərin sertifikasiya imtihanı ilə bağlı məlumatları şəxsi kabinetlərinə yerləşdiriləcək. Onların 5290 nəfəri 60 yaşdan yuxarı yaş həddindədir. Qanun qəbul edilsə, bu müəllimlər prosesdə könüllü iştirak edəcək. Ötən il sertifikatlaşdırmada uğur qazana bilməyən 2803 müəllim isə təkrar sertifikatlaşdırmaya cəlb olunacaq. Bu dəfə də nəticə əldə etmədikləri təqdirdə müqavilələrinə xitam veriləcək. Nazir həmçinin növbəti həftə müəllimlərin işə qəbulu imtihanlarında iştirak üçün elektron sənəd qəbulunun başlayacağını bildirib. Bu il 10 minə yaxın vakansiyanın elan olunmasını planlaşdırırıq, hətta bəlkə biraz da çox ola bilər deyə düşünürük. Eyni zamanda bu il bizim bir yeniliyimiz və yaxud da irəliyə doğru bir addımız ondan ibarətdir ki, hər il biz eyni anda imtihan verən müəllimlərin sayını artırırıq. Bu il 8 minə yaxın müəllim eyni anda imtihan verə biləcək. 8 min nəfərlik yer bizə imkan verəcək ki, yəqin ki, ibtidai sinif müəllimləri istisna olmaqla, digər müəllimlər yalnız bir mərhələdə, bir seans üzrə imtihanda iştirak edəcəklər. Məktəbə qədər təhsil müəssisələri üzrə işə qəbul müsabiqəsində isə 366 nəfər müsahibədən uğurla keçib. Onlardan 128 nəfəri artıq işə qəbul olunub. Nazir bir neçə ümum təhsil müəssisələrində şagird davranışı qaydalarının pilot tətbiqinə başlanıldığını da diqqətə çatdırıb. Hal-hazırda şagird davranış qaydaları bir neçə məktəbdə Azərbaycanda, yəni Bakıda və digər şəhərlərdə sınaqdan keçirilir. Artıq müəyyən müəllimlərimizdən, məktəblərdən bizə geri dönüş var. Bunlar nəzərə alınmaqla növbəti ildən bu qaydaların bütün məktəblərimizdə tətbiq olmasını planlaşdırırıq. Amma təcrübə onu göstərir ki, qaydaların özünün olması yaxşı haldır və irəliyə addımdır. Amma eyni zamanda da bizim yəni məktəb müəllimlərimiz, məktəb ictimaiyyətimiz o qaydaları daha yaxşı anlamalı və tətbiqini düzgün həyata keçirməlidirlər. Bu gedirəsi uzun yoldur. Tədricən yəqin ki, biz buna gəlib çıxacağıq. Mayın 11-də birinci siniflərə qəbul üçün qeydiyyat prosesinə başlanılıb. Elm və Təhsil Nazirinin sözlərinə görə 81.503 uşaq Azərbaycan bölməsinə, 4.590 uşaq isə Rus bölməsinə birinci sinifə yerləşdirilib. Aynur Qara, Fariz Quliyev, APA TV.